kendisini görmüş. Ama aslında bu değişkenlik, bu değişiklikler saniye be saniye gelir. Bizim kalbimizde, şuurumuzda, tokumalarımızda, havada, hadise. Yani ben diyebilmem ki bu ne vaxtsa bu böyle bir zaman kesiğinin içindedir. İnsan hayatı. Mesela ben öz hayatımı heç bir zaman kesiğinin içinde görmürüm. Yani zaman dünyayla, siz zamanla dünya, yoksa, arasında o sədi görmürüm. Ve ona göre diyebilmem ki, bak ben artık hayatım keçdi veya da ben neyse geride kaldı, neyse irəlidədir. Benim için her şey əbədi ve bugündədir. Bilirsiniz, her gün. Her gün yeniden ben keşf edirəm. Dünyanı da, özümü de, her şeyi yeniden görürüm. Yani bu aslında öyle belədir, bilirsiniz. Bizi sadece bu sosium deyilən bir dert, azar var. Yani bizim bu cəmiyyət, cəmiyyətimizin bu qanunları, yaşam tərzi, biz her gün vəzifə kimi xırdalıqlar var. Da bizim ailə həyatımız, idarə həyatımız, cəmiyyətdə işlərimiz. Müəyyən qədər tabiçilik, məsuliyyət istəyir. Bəli, yəni bu xırdalıqlar bizə imkan vermir ki, özümüzlə qalaq. Yəni özümüz özümüzlə, yəni özümüz özümüzə qayıdaq, belə deyək ya. Özümüzü anlayaq. Məndə niyə bu baş verir? Mən artıq son illər bir qədər, belə deyək, azadlığa çıxmışam. Və mənim yazı, yəni peşəm budur ki, mən çox vaxt yazı prosesində özümə qapılıram, yəni özümlə oluram. Yalnız görüşmaqlarınız o məqamda baş tutur. Bəli, yox, indi artıq yəni, o məqamlar məndə çoxalıb. Yəni mən bu sosiumdan artıq biraz uzaqlaşmışam, yəni heç bir diktəyə, heç bir nə bilim bir cədvələ və nəyəsə tabi olmadan yaşayıram və ona görə bu məndə baş tutur və insanlara tövsiyəm budur ki, çalışsınlar. Mən anlayıram, bu çox çətin başa gələn bir məsələdir. Ancaq ən çox vaxtı özləri ilə olmağa, yəni özlərinə qapılmağa ayırsınlar, vaxt ayırsınlar. İnsan özü özü ilə olarkən, o bayaq dediyim, o artıq qapının cəhdəsi başlayır biraz laxlamağa, o artıq açılmaq istəyir. Lakin və o qapı açılarsa, İnsan elə bir səadət, elə bir səadətə qovuşur ki, elə bir anlayış sahibi olur ki, elə bir bilik sahibi, elə belə məlumatların sahibi olur ki, onları qəbul edir ki, insan artıq bu həyatdakı, bu dünyadakı, bu xırda o problemlər çox gərəksiz. Görünür. Mən sizi çox gözəl başa düşürəm, həm bir aparıcı və yaxud hücumcu olaraq, həm azından görür ki, mən də hər zaman vəziyyətə düşürəm. Amma çalışaram bu vəziyyətlərin çoxluğunu çox eləyib. Qələmimizi sarsıdıb dayandıran bir məqamımıza bir fikir olub. İnsan ruhu idarə edilməzdir. Buna səbəb özüdür. Biz ruhu, ağıl deyilik. İnsan şuur deyil. Yəni, esse özdəsi bu deyilir ki, biz ağıl deyilik. Biz özümüz üçün qurduğumuz tutaq ki, mən yazıçıyam, mən filan kəsəm, mən nə bilim, hansısa tutaq ki, statusum var, mən, bu belə deyil. Biz, İnsanı idarə edən şuur deyil. İnsanı idarə edən, yox, biz, biz özümüzü məcbur edirik ki, ağılla idarə edirik özümüzü. Ancaq əslində, biz deyirik, ürəyin istədi. Ürəyin, niyə biz ən sarsıcı məqamlarda ağılla onun adından danışmırıq, deyirik ki, yaman qəlbimə toxundu, yaman, yəni bu onu göstərir ki, yəni ən həll edici məqamlarda insan üçün ən taley yüklü, belə deyək, həyat ölüm arasında olan ən həll edici məqamlarda ağıl güçsüzdür. Ağıl bizə lazımdır, bizim bax bu, yəni bu sosial həyatda özümüzü idarə etmək üçün, təhsil almaq üçün, bir idarədə işləmək üçün, nəyəsə, müəyyən insan münasibətlərində bulunmaq üçün belə bir şey. Aydındır. Aydındır. Gəlin, çərçələrə gələk, bu əsərinizə gələk, Yafa xanım. Elə bəlkə də sizin deyək ki, çıxınız mənə rəvac verir, yenə növbəti bu sualı verməyə. Çərçələrdə belə doğrudan da sənətin böyüklüyü, icazı çox gözəl, yüksək şəkildə təsvir olunur. Hətta bu məhəbbət, belə deyək, sənətə məhəbbət o qədər güclüdür ki, ananın övladına olan məhəbbəti, belə deyək də sənətə olan məhəbbətindən
Güclüdür. Güclüdür. Yəni, ana-bala məhəbbəti bir balaca geridə qalır. Siz elə gəlmirmi ki, bu oxucuda bir balaca fikrində qarışıqlıq yaratdı? Və o çox yaradı. Çünki ana övlad məhəbbəti həmişə o qədər yüksək səviyyədə tərənnüm olunur. Bilirsiniz, mən sizə deyim. Ona görə, mən bunu qətiyyətlə deyə bilərəm ki, həm də analıq hissi var bizdə. Sadəcə olaraq sənəti ondan üstün tutmaq. Bəlkə, yəni, bu da... Əvvəl onu deyim ki, bu sərçələr, kiçik bir hekayədir, 10 səhvəli. Mən bunu bir axşama yazmışam və ən çox mübahisə doğuran, yəni mənim az qala belə deyək ki, mənim patladım belə şəxsiyyət vərəqəm sərçələrdir. Onu deyim ki, niyəsə bu sərçələrdəki ananı anlamaq qadınlar üçün belə, çox belə bir... Kişilər məsələn anlayırlar o qadının vəziyyətini, amma qadınlar anlamırlar. Qadınlar çox vaxt deyir ki, ax, bu necə anadır? Bax, siz deyirsiniz, indi siz bir az onu bir az... Yəni, mədəni surətdə bir az yumuşaq şəkildə dediniz ki, axı, necə analıq hissi, mən övladlarımı çox sevirəm və mən hesab edirəm ki, mən çox yaxşı da anayam. Ancaq sənət eşqi, yəni sənət ərazisi... Şəxsən özür istəyirəm, sizdə analıq məhəbbətindən güclüdür? Əlbəttə, bu biografik hekayədir. Və bilirsiniz, niyəsə hamı ilə başa düşür ki, o... Yox, yəni bu fikri həyata gətirsək necə? Sizdə məhəbbətin çoxluğu hansına daha çox düşür? Əlbəttə, ədəbiyyatda. Ədəbiyyat. Ədəbiyyatda bu məhəbbət deyil, bilirsiniz necə? Ədəbiyyat mən özüməm. Yəni, sərçələrdə qadının sonunda getdiyi, orada hamı elə bilir ki, qadın övladını və ailəsini atıb çıxıb gedir. Qadın heç yerə gedmir. Qadın olsun ki, bir neçə saatdan sonra geri qayıdacaq. Amma həmin bayaq dediyiniz o çərçivələr var. O qadın o çərçivələri yarır. Yəni, özü-özü ilə olmaq istəyir. Yəni, özü bütün o məişətdən, bu, bayaq dedim, ailənin içində də o sosial şeylər var axı, vəzifələr, qaydalar, məsələn, səhər yeməyi, sonra nahar bişirilməlidir, sonra, məsələn, uşağın dərsləri. Yəni, bu xırdalıqlar hər gün. İndi sərçələr bu haqda deyil. Orada sadəcə bunun bir rezüməsi, yəni qadının artıq özü üçün darxıb bütün bu yetinəsəkliyi və bu, necə deyim, bu gündəlik o xırdaçılıqlar şeydir də, bu nətər deyim, nəyisə, o rejimini. Hər olmasan, ey gül, mənə canan kim olar? Oxumar gözlərinə yəm, valih heyran kim olar? Sevr aləm, səni bir gözlərinin xatirinə, yoxsa tək zülfün üçün bunca pərişan kim olar? Aydad, aydad, ölürəm aydad, alım ey. Təşəkkür edirik. Çox sağ olun, Kamalə xanım. Siz də belə deyətə, indi edilən söhbətlərə münasibətinizi bir ağız ifa ilə bildirdiniz. Afa xanım, necəsiniz? Biraz yavaş-yavaş, axır dəqiqələr yaxınlaşırıq. Mən yenə deyirəm, doğrudan bir çox yaxşı bilirik ki, ədəbiyyat sizin həyatınızdır. Siz bayaq söhbət əsnasında dediniz, yazı masası arxasına keçərkən, yazarkən doğrudan da o, belə deyək də, artıq enerjidən, ağrılardan azad olduğunuzu hiss edirsiniz. Biz arzu edirik ki, həmişə sizi yazı masası arxasında görməsək də duyaq. Təşəkkür edirəm. Mən ürəkdən təşəkkür edirəm sizə. Mən birinci növbədə sizə cansağlığı arzulayıram. Amma arzularımı deyəcəm, amma sizin öz arzunuz hal-hazırda bizi izləyən və dinləyən tanışaçılara arzu və istəyiniz varsa, mütləq istəyirik, keçirdək. Mən yenə deyirəm, biz bugün əsas bu maddi problemlərlə çox yaşayırıq da. Hərəmizin, yəni mən özümü ora aid eləmirəm, çünki mən qətiyyəm. O həyatın o üzü ilə yaşamıram. Yəni, hərənin öz dərdi var da. Biri ev almaq istəyir, o birisi, nə bilim, geyim, hansısa geyim alma, biri evində hansısa əşya çatışmır. Ancaq mən çox arzu eləyərdim ki, biz şükürlü olaq. Bu şükranlıq bizim xalqda, yəni, əzəldən olub. Amma sonradan bu... Dünyanın inkişafı ilə bağlıdır, nə ilə bağlıdır. Bizdə şükranlıq itir, yəni, getdikcə itir. Yəni, insanlar görürsən ki, yaşayırlar. Yəni, heç kim bugün deyə bilmərik ki, kimsə acdır, kimsə... İndi kiminsə nəsə problemi var, bu ayrı şeydir. Amma
şükranlıq yoxdur bizim həyatımızda. Mən arzu eləyərdim ki, bir şükürlü olaq. Yəni, azla qanı olmağı, özümüzə bir həyat kredosu seçək. Bunu qəbul edək. Hə, niyə? Azla yaşayaq ki, yəni azla qanı olaq ki, qəlbimizə, öz ali mənimizə bir imkan verək ki, o nəhayət üzə çıxsın və o yaşasın. Biz onu yaşamağa qoymuruq da. Biz bütün bu xırdalıqlarla onu əzirik, özümüzdə xəbərimiz olmur ki, bir də görürük ki, heç özümüz də bilmirik ki, o haradadır və özümüzü itirmişik. Aydın. Amma hər halda bu saat yarım ərzində bizim ovqat sizin ovqatı nə verdi? Onu da soracaq da bir axırda. Ovqatı bizə mən bir daha...